Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə deyir ki, "Ət-təqva həhuna, ət-təqva həhuna." Sinəsinə işarə edir, düzdür? Amma bəzən görürsən ki, bəzi müsəlmanlar bunu düzgün başa düşmürlər. Düzgün qiymətləndirmirlər bu hədisi. Açıq aydın hər hansı bir fasiklik, günah üzərə görürsən, məsəl üçün onu. İstəyirsən ki, çəkindirəsən, deyirsən, "Baba, bu əməl günahdır, bundan çəkin, bax, xeyir əməl." Deyir ki, "Sən öz işinlə məşğul ol, təqva burdadır." deyir. Bu hədisi gətirir. Təqva burdadır. Sanki yəni demək istəyir ki, mənim qəlbim təmizdir. Sən baxma mənim zahirdə günah eləməyimə. Bu ziddiyyətdir yəni. Bu cür deyən, bu cür yanaşan insanlar bu hədisi düzgün başa düşməyiblər. Bax gördün bu sözü nə vaxt edib Peyğəmbər sallallahu əleyhi və səlləm? Əvvəldən o günahları sadaladı, sonra yaxşı işlərə yönəltdi, düzdür, sonra təqva buradadır. Yəni ki, təqva, həmin o qəlbində olan təqva səni bu günahlardan çəkinməyə sövq eləyir. O təqvanın yeri qəlbdir. Amma sən açıq aydın günah üzərindəsən, sənə kimsə nəsihət eləyir, tövsiyə edirsən ki, təqva buradadır, təqva buradadır. Yəni mənim qəlbim təmizdir. Baxma ki, günahlar üzərindəyəm. Bu nədir? Ziddiyyatdır. Çünki əgər sənin qəlbində təqva nə qədər güclü olsa və əzalarında da bu özünü göstərməlidir. Düzdür? Çünki təqva qəlblə bağlıdır və qəlb təmiz olarsa, qəlb həqiqətən özünü iddia edən bir təmiz olarsa, mənim qəlbim təmizdir. Bizdə cahil insanların çox söhlə deyir. Baxma, deyir, mən içirəm, zina eləyirəm, siqaret, qəlbim təmizdir. Ha, əsas qəlb təmizliyidir, deyir. Elə deyir, əsas qəlb təmizliyidir. Baxma ki, amma ziddiyyətdir. Qəlb təmiz olarsa, əməllər də təmizlənər. Əməllər də təmizlənər, əməllər də gözəlləşər. Yoxsa sən axşama kimi fasid işlərlə məşğulsan, deyirsən qəlbim təmizdir. Bu qəlbi birincisi bir Allah bilir. Biz zahirdə nə görürük, odur. Və dəlillərdən də, hədislərdən də biz onu bilirik ki, qəlb əzaların şahıdır. Düzdür? Qəlb əzaların şahıdır və o qəlbdə nə varsa əzalarda da o özə çıxır. Bax, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə deyir ki, "Ələ innə fil cəsədi mudğa." Bilin ki, deyir, bədəndə bir ət parçası var. İdə salahat salahal cəsədi kullu. Əgər o islah olarsa, doğru olarsa bütün cəsəd islah olar, doğru olar. Və izə fəsədət fəsədəl cəsədü kullu. Əgər o xarab olarsa, ifsad olarsa bütün bədən, bütün cəsəd nə olar? İfsad olar, xarab olar. Ələ və hiyəl qalb. Bilin ki, o deyir qəlbdir. Gördün? Bax, bu Peyğəmbər sallallahu əleyhi və səlləmin kəlamı ilə bu sabitdir. Sənin bədənində deyir bir ət parçası var. O islah olarsa əzalar da islah olar. O fəsad olarsa əzalar da fəsad olar. Bilin, deyir, o qəlbdir. Deməli sənin əzalarında fəsad varsa, günah varsa, asilik, pozğunçuluq varsa, deməli bu qəlbdən qaynaqlanan bir şey. Deməli sənin qəlbin də buna uyğundur. Yox, əgər sənin əzalarında islah, əməllərində islah, gözəl salih işlər və s. var, deməli sənin bu qəlbindən xəbər verir. Qəlbində də islah var deməli. Yoxsa sən fasid işlər görürsən, bir insan da əmri bil məruf və nəhyi anil münkər eləyirsə, yaxşılığa əmr eləyir, pislikdən çəkindirir şəriətimizə uyğun olaraq, sən deyirsən ki, yox. Təqva burdadır, təqva burdadır. Təqva burdadır, düzdür. Amma sən bunu düzgün istiqamətləndirmirsən, düzgün başa düşmürsən. Təqva burdadırsa, əzalarda da o özünü göstərməlidir yəni. Təqva qəlbdə həqiqətən olarsa, onun əsəri mütləq əzalarda üzə çıxmalıdır, asilikləri tərk etməlidir.